Müğənnin Nüşabə Musayeva koronavirustan dünyasını dəyişən Səyyad Əlizadə haqqında paylaşım edib. Allah rəhmət eləsin, yazığa sağlığında məhəl qoyan yox idi. Sağlığında olan şəkili səhifəsində paylaşmağı məsləhət bilməyənlər indi axtarıb tapıb səhifələrində paylaşım edib tərif edirlər. Niyə adam sağı ikən etmirdiniz? Öləndən sonra necə tərif edirlərsə, adam ölmək istəyir. Sağlığında dəyər verərdiniz də, niyə özünüzü axırıncı yola qoymuşsunuz? İyrənirəm maska özünüzdən, fırıldaq simanızdan, yaltaq davranışınızdan.